Oktyabrın 5-də Şağan Olimpiya İdman Kompleksində Xəzər rayon icra hakimiyyəti, Yeni Azərbaycan Partiyası rayon təşkilatı və rayon gənclər və idman idarəsi ilə birlikdə Yeni Azərbaycan Partiyasının yaradılmasının 25-ci il dönümü və Beynəlxalq Müəllimlər Gününün qeyd olunması ilə əlaqədar rayon ümumi təhsil məktəblərinin müəllimləri arasında stolüstü tenis üzrə yarış keçirildi. Məqsəd həm də sağlam həyat tərzinin təbliği idi. Yarış başlamazdan öncə Azərbaycan Respublikasının dövlət himni səsləndi. Sonra tədbiri rayon gənclər və idman idarəsinin əməkdaşı Rəşad Rahimov açıq elan etdi və yarışa start verildi. Qeyd edək ki, yarış həm kişilər, həm də qadınlar arasında 50 nəfərlik müəllim heyətinin iştirakı ilə keçirildi. Qalib gəlmiş müəllimlər nominasiyalar üzrə mükafatlandırıldı. Sonda ümumi xatirə şəkli çəkdirildi.